Qərbi Azərbaycanının 88-ci ildə, 1988-ci ildə biz qaçqın düşmüşük Qərbi Azərbaycandan. Naxçıvan mənim canımdır. Biz özümüz burada belə yaşayırıq. Ürəyimiz hamısı oradadır, Azərbaycanlandır, Naxçıvanlandır. Azərbaycan dilini mən evdə işlədə bilmirəm, qonşuluqda işlədə bilmirəm, Yunanların arasında işlədə bilmirəm. Bura gələndə mən hər tərəfli öz doğma dilimdə danışıram. Şuşa adı gələndə o vaxt onların üzlərini görürük. Harada bir Azərbaycanlı varsa, orada bir Azərbaycan var. Orada Azərbaycan üçün döyünən ürək var. Biz də onların yanındayıq. Əl-ələ vermək üçün, birlikdə gözəl işlər görmək, Azərbaycanı dünyada tanıtmaq, uğurların altından birgə imzalar atmaq üçün. Yenə də vətən uzaqda deyil deyərək, uzaqdakı doğmalar haqqında danışırıq. Xoş gördük əziz dostlar. Dünya Azərbaycanlılarının proqramı olan Vətən Uzaqda Deyil proqramı bu dəfə sizi Yunanıstandan salamlayır. Sizi buradan sevə-sevə salamlayırıq və nəzərinizə çatdırım ki, biz bugün Yunanıstanın məşhur və gözəl Saloniki şəhərindəyik. Saloniki şəhərində onlarla Azərbaycanlı yaşayır. Yəqin sizə də maraqlıdır ki, Azərbaycanlılar burada hansı işləri görürlər? Digər millətlərin nümayəndələri ilə necə gözəl münasibətlər qururlar? Bütün bunlar haqqında bugünkü Vətən Uzaqda Deyil proqramında. Yunanıstanın Saloniki şəhəri burada yaşayan və yaşamayan, bu şəhəri ömründə bir dəfə də görməyən neçə-neçə Azərbaycanlı üçün doğma, cana yaxın, əziz bir şəhərdir. Bu axı böyük Atatürkün şəhəridir. Azərbaycanlıların Saloniki şəhərində məskunlaşması və təşkilatlanması prosesinə diqqət edirik. 1996-cı ildə Saloniki şəhərinə gəlmişəm, burada məskunlaşmışıq. 2009-cu ildən aktiv olaraq diaspor işi ilə məşğul olmuşam. 2017-ci ildə Qala Yunanıstan-Azərbaycan Dostluq Cəmiyyətini qeydiyyatdan keçirmişik. Düzün deyim sizə, mən Naxçıvanda yaşamışam. 8-ci sinifi qutardım, haradasa 15 yaşında. 3 ildə getdim Bakıda, dəmir yol uçilişində. Həm 11-ci sinifi oxudum, həm də ki, dəmir yol maşini köməkçisi oldum. Ancaq 72-ci ildən Azərbaycandan çıxdım mən, getdim Qazaxıstana. Orada da 1 il qaldım, sonra məni apardılar əsgərliyə. Qazaxıstandan getmədim, qaçdım, gəldim Naxçıvana. Naxçıvanla mənə göndərdilər. Yunanıstana da gəldik biz 91-ci ildə. Sonra da baxdım, gördüm nətərdir bura, kapitalist ölkəsi, biz Sovet dövlətində yaşamışıq. Burada kapitalist dedim, birinci gedim, özüm baxım, görüm, xoşuma gəlsə, eləsə ailəmi də götürüb gedərik. Gəldim, burada da 2 ay qaldım mən, baxdım ki, çox gözəldir, çox yaxşıdır, yaşayış olar burada. Getdim, ailəmi də götürdüm, gəldim bura. İnstruktorandan sonra təyinatımı özüm Türkmənistana götürdüm, çünki yaxın idi, dənizin, Xəzərin öbürsü tərəfində. Ki, tez-tez gəlib gedə bilirdim. Hələ də ki, 6-cı bazar günləri də gəlib gedirdim evə. Problem yox idi. Yavaş-yavaş öyrəşdim ki, yaşamaq olar. 7 il orada yaşadım, ondan sonra gəldim. Bir ildə Batumi'də oldum, bura gəlməmişdən qabaq. Sonra gəldik bura.
Yunanistanda yaşayan azərbaycanlıları və Azərbaycana dost münasibəti bəsləyən insanları birləşdirən bir qala var. Bu qala olmasaydı, bəlkə də bu qədər möhkəm birlik və qardaşlıq da olmazdı. Bu qala bizim qala. Söhbət qaladan gedir, həm də bizim olan qaladan gedir. Azərbaycanlıların izi olan qaladan. Bu hansı qaladır? Bu Yunanistandakı qaladır. Qala Yunanistan Azərbaycan Dostluq Cəmiyyəti. Sizi bu cəmiyyətin fəaliyyəti ilə, işi ilə yaxından tanış edəcəm. Həm də Yunanistandakı qala cəmiyyətinin nəzdində Azərbaycan evi var. Bugün bilirsiniz ki, dünyanın müxtəlif ölkələrində 16 Azərbaycan evi var. Həmin evlərdən biri də buradadır, Yunanistanın məşhur və gözəl Saloniki şəhərində. Sizi Yunanistandakı Salonikidəki Azərbaycana dəvət edirəm. Qala Yunanistan-Azərbaycan Dostluq Cəmiyyəti necə yaranıb və niyə məhz qala adlandırılıb? Qalanın yaranma tarixini, adının nəyi ifadə etdiyini və təbii ki, missiyasını bu qalanı inşa edənlər danışır. Qərbi Azərbaycanın 88-ci ildə, 1988-ci ildə biz qaçqın düşmüşük Qərbi Azərbaycandan. Qaçqın düşdüyümüz müddətdən də Azərbaycan Respublikasının Xəzər rayonunda, daha doğrusu indiki Xəzər rayonunda qala kənd var. O kənddə məskunlaşmışıq və onun adından da bu qala cəmiyyətinin adını qoymuşuq qala. Həm də qala bildiyimiz kimi sipərdir, möhkəmdir, birlikdir. Yəni o işdən də qala cəmiyyəti, qala adını bu cəmiyyətə vermiş. Qala cəmiyyətini səhv etmirəmsə 2009-cu ildə başladıq eləməyə. Elə belə yığışırdıq, eləyirdik, hələ qeydə gəldi. 2017-ci ildə biz qeydiyyatdan keçdik. Birinci gündən mən bu qala cəmiyyətində ki, mən də ki, burada bir axsaqqal kimi mənə hörmət zat, hamısı elə belə yaşlı hamısından böyük, elə bura gəlməkdə də hamısından qabaq mən gəlmişəm bura. Xırda-xırda daşları etibarlı əllərlə, yavaş-yavaş üst-üstə düzərək möhkəm bir qala inşa edənlər buranı bugün isti bir yuvaya, qaynar bir ocağa çevirə biliblər. Qala cəmiyyəti təkcə Rəşid Məmmədovun, Axsaqqal Yaqub dayının, Yunanistanın Azərbaycanlı Salatınının və digər soydaşlarımızın evi deyil. Bugün qala cəmiyyəti Salonikidə yaşayan bir çox xalqların nümayəndələrinin, Azərbaycanı sevənlərin də ikinci evinə çevrilib. Bakıda doğulan, sonradan Yunanistana köçən bacılar da bu qapını Azərbaycan sevgisi ilə açırlar. Özüm Bakıda doğulub böyümüşəm və bununla çox fəxr edirəm. Azərbaycan mənim ilk vətənimdir. Azərbaycandan qayıdandan sonra hər yerdə azərbaycanlıları axtarırdım. Onlarla ünsiyyətdə olmaq istəyirdim. İllər sonra qala cəmiyyətindən bizlə əlaqə saxladılar. Həmən an çox xoşbəxt oldum. Cəmiyyəti tanıyan gündən həmişə ziyarət edirəm. Bütün tədbirlərdə, bayramlarda, yığıncaqlarda iştirak etməyə çalışıram. Sevinirəm ki, doğma bildiyim insanlarla birlikdə vaxt keçirirəm. Mədəniyyət, dostluq, qonaqpərvərlik azərbaycanlılarda tamamilə fərqlidir. Qala cəmiyyətinin rolu burada çox böyük və önəmlidir. Rəşid müəllim bizi bir araya yığır, çox gözəl vaxt keçiririk, çox şey öyrənirik. Saloniki şəhərindən Bakıya birbaşa təyyarə reysi açılsa, ilk sərnişin mən olacam. Azərbaycan dilində danışırdım, amma artıq təəssüf ki, yaddan çıxartmışam. Əmim İvan Plitsevinin Azərbaycanda Yunan cəmiyyəti var idi. O, hətta Azərbaycanda yaşayan Yunanlılar haqqında kitab yazıb. Bu, həmin kitabdır.
Doğulduğu Bakı şəhərində heç unutmadığı, həsrətini çəkdiyi yerlər varmı sualı Bakılı Angela xanıma Xəzərin əsrarəngi sahilini xatırlatdı. Bulvar. Πολύ τώρα προχτές ήρθε η αδελφή μου από εκεί και είπε ο... Həmsöhbətin bizə qala cəmiyyəti, buradakı Azərbaycanlı icma ilə sıx əlaqədə olduqları, buranı doğma evləri kimi qəbul etdikləri, bayram və müxtəlif digər tədbirlər zamanı Azərbaycanlılarla çiyin-çiyinə olduqları barədə də danışdı. Burada hər göşə, hər addım, hətta az qala daş divar belə sənə Azərbaycan haqqında sevincli və kədərli tarixlər barədə danışır, insanı vətənə bağlayır. Burada hər şəkil, hər kitab tariximizin bir dövrünü əks etdirir. Bir yanda qədim tariximiz, bir yanda musiqi alətlərimiz, bir yanda dağlar gözəli Şuşa, bir yanda qədim İrəvan var sanki. Diasporla İş üzrə Dövlət Komitəsinin xətti ilə dünyanın müxtəlif ölkələrində yaradılan və uğurlu fəaliyyət göstərən Azərbaycan evləri, xaricdə yaşayan soydaşlarımızın birliyinin artırılmasında və möhkəmləndirilməsində xüsusi rola malikdir. Azərbaycan evlərinin səsi sorağı artdıqca, insanların bir-birini tapması da daha asanlaşır. Bir Azərbaycanı tapandan sonra o birinin qulaqdan qulağa yəni, tanış oluruq bir-birimizlə. Sonra isə 2017-ci ildən sonra, ofis olandan sonra özləri istəyirlər ki, ofisə gəlsinlər və özləri bizi tapırlar da doğrusu. Yəni, yavaş-yavaş biz onları tapdıq, sonra isə onları bizi axtarıb tapırlar. Rəşid Məmmədov cəmiyyətin sədri. Onun hesabına mən öyrəndim ki, bəs bu cəmiyyət mümkün vardır burada. Gəldim bu cəmiyyətə. O sizi axtardı, yoxsa siz cəmiyyət haqqında ilk dəfə hardan? Cəmiyyət o mən axtardı. O mən axtardı, çünki sırf əlaqələri var idi. Bəzi azərbaycanlılarla hansıları ki tanıyırdı. Sonra konsulluqla, səfirliklə əlaqələri var idi. Ona görə öyrənmişdik ki, kim harada yaşayır. Ben 94-cü ildən buradayım, hələ mən tək qalmamışam. Həməşə axtarmışam, tapmışam çoxlarını. Bugünə qədər də bizim aramızda bir kəlmə söz olmuyor. Benim çocukluğumda Azərbaycanı, Turan ülkelerini biz hep merak ediyorduk. Ve ben o zaman Zeynep Hanlarova şarkıcı vardı. Onların kasetini almıştım ve çok arzu ediyordum tanışmak, dost olmak, daha yakın bir aile gibi olmak. Ama kısmet burada, Yunanistan'da oldu. Raşit Başkanım'la tanıştım. Daha sonra buraya gelip gidiyorum sürekli. Bütün Hocalı katliamının anılmasında, Karabağ Savaşı'nda hep daima beraberdik, birlikteydik. Ve her daim onun yanındayız. Qala Yunanistan-Azərbaycan cəmiyyətinin nəzdində Azərbaycan evinin yaradılması istər bu ölkədə yaşayan azərbaycanlılarla, istərsə də digər xalqların nümayəndələri ilə əlaqələrin daha da möhkəmlənməsində əvəzsiz rola malikdir. Üstəlik burada Azərbaycanın xaricilərə daha yaxından tanıdılması üçün də işlər aparılır. Yunanların özü həm gənclər, həm də böyüklər müraciət edirlər, ofisi ziyarət etmək istəyirlər və biz qatıldığımız tədbirlər və festivallar buna çox kömək edirlər. Çünki ondan sonra özləri bizlə əlaqə saxlayırlar ki, gəlsinlər, Azərbaycanla tanış olsunlar və ofis buna çox böyük imkan verir. Ofisin içində bütün ənənəvi vərdişləri burada Yunanlara və yaxud xarici tələbələrə göstərmişdik və o çox maraqlı idi. Bu balaca ev, qala cəmiyyəti biz üçün vətəndir. Yəni, vətəni artıq biz burada hiss edirik. Gördüyünüz kimi də buradakı quyuşərdən də hiss olunur ki, biz Azərbaycanda özümüzü hiss edirik. Yəni, qapıdan içəri daxil olan ilk növbədə Azərbaycan musiqisini, Azərbaycan mahnılarını dinləyir, onu eşidir və
milli mətbəximiz çay, yəni milli mətbəx sayılır bizdə də. Azərbaycan çayından özümüzü vətəndə hiss edirik ki, həqiqətən də biz vətəndəyik. Yəni gündə mütəmadi olaraq 3-5 azərbaycanlı daimi ofisdə biz bir araya gəlib, yəni öz fikirlərimizi bayaq vurguladığım kimi görüşə bilirik. Cəmiyyətdə əsasən azərbaycanlılarla görüşlər keçiririk. Ondan sonra tədbirlər qeyd olunur, yaxud azərbaycanlı olmayan şəxslər ofisimizi ziyarət edirlər və onlara Azərbaycan haqqında məlumatlar verilir və Azərbaycanla ilk tanışlıq olur. Ən əsası mən bura gələndə görürəm öz necə deyirlər soydaşlarımı, azərbaycanlıları. Rəşid müəllimi. Ondan sonra azərbaycanca danışıram. Mən evdə azərbaycanca danışmıram. Mən daha İndi özünüz görürsünüz, eşidirsiniz ki, mən Azərbaycan dilini mükəmməl bilirəm. Rus dilini də mükəmməl bilirəm, Yunan dilini də bilirəm. Ancaq bu Azərbaycan dilini mən evdə işlədə bilmirəm, qonşuluqda işlədə bilmirəm, Yunanların arasında işlədə bilmirəm. Bura gələndə mən hər tərəfli öz doğma dilimdə danışıram. Bu ofis olmasa, bu ofis olmasa biz harada tapılacaqdıq? Küçədə, eşdə, hər yerdə. Olmazdı, elə çətin idi, çox çətin. Amma bu ofis olmağına görə başqa şeylər də olur. Bir-birimizi daha yaxın tanıyırıq, bir-birimizi daha gözəl bilirik, bir-birimizə kömək edirik, kimin əsilliyi var, kimin nəyi varsa da biz həməşə bir-birimizə əl-qol veririk. Şəhərdəki digər xalqların icmaları ilə münasibətlərin isti olması qarşılıqlı təcrübə mübadiləsinə şərait yaradır, dostluq münasibətlərini daha da dərinləşdirir. Gürcülərlə də oturub dururuq, Yunanlarla da oturub dururuq. Çox-çox Yunan dostlarımız var. Qohumlar da çoxdur. Hamısına da gedirik də, hamısı da gəlir bizə. Onların bayramlarını biz eləyirik, bizim də bayramları onlar yer biz də təbrik eləyirlər. Əladır. Münasibətlərimiz hamısıyla əladır. Qala cəmiyyəti demək olar ki, səhər saat 9-dan axşam saat 6-ya, elə olur 9-a qədər açıqdır. Əlaqədə olduğumuz cəmiyyətlər Alban cəmiyyətidir, Gürcü cəmiyyətidir, Rus, Ukrayn, yəni köhnə Sovetlər Birliyindən olan bütün xalqların qeydiyyat təşkilatlarından sıx əlaqədəyik. Türk qardaşlar, Pakistanlı qardaşlar mütəmadi bizlərlə bir yerdədirlər. Yəni sıx əməkdaşlıqlarımız var. Onların burada hələ ki cəmiyyətləri yoxdur, amma iş adamları Salonik şəhərindəki Türkiyə Respublikası Cümhuriyyətinin baş konsulluğu yerləşir. Baş konsulluqların sayəsində də türk adamlarının, türk qardaşlarının bu cəmiyyətdə gəlib bizim cəmiyyətlə maraqlanırlar və bizim tədbirlərin hamısında iştirak edirlər. Yunanlar o heç onlar olmalıdır, ona görə bu torpaq deyib. Bizim Gürcüstandan gələnlər, Azərbaycandan gələnlər, greklər belə deyək, yenə bizlə yoldaşdırlar. Ki gəlirlər də, tanış, ürəkləri çəkir gəlir, ürəkləri çəkməsə gəlməzdirlər. Bəzi icmaların təmsilçiləri azərbaycanlıların təcrübəsini mənimsəyərək, öz icmaları ilə iş prinsiplərini möhkəmləndirməyə və daha yaxşı təşkilatlanmağa başladıqlarını da dilə gətirirlər. Mən Norman Ali, Pakistandanam. 16 ilə yaxındır ki, Yunanıstanda yaşayıram. Məhkəmədə tərcüməçi kimi çalışıram. Özüm vəkiləm. 12 dildə danışıram. Bizim azərbaycanlılarla münasibətlərimiz yaxşıdır. Dostluq, qardaşıq. Qala cəmiyyətini tanıyandan müxtəlif tədbirlərində iştirak edirik. Bu cəmiyyətin fəaliyyətini görəndən sonra burada öz cəmiyyətimizi yaratmaq niyyətindəyik və qala ilə birgə tədbirlər təşkil etmək istərdik. Allah,
Yunanistanda yaşayan türklərlə əlaqələrin möhkəmliyi isə təbii ki, diqqət mərkəzindədir. Və Türkiyə Azərbaycan diasporlarının birgə işləmələrinin ən yaxşı nümunələrindən biridir. Sağ olsun, başkanımız bizə bu hissi veriyor. Biz kendimizi zaten milletimizin inancı da o ki, biz iki devlet tek milletiz. Onun için biz farklı bir grup olarak görmüyoruz. Ve dil olarak da anlaşıyoruz. Kalp, gönül birliğimiz de var. Onun için yüreğimiz beraber atıyor. Eşiniz de gelir mi buraya? Gelir, gelir. Çok sık gelir. 44 günlük şərəf müharibəsindən əvvəl də, sonra da xarici ölkələrdə yaşayan azərbaycanlıların ən çox diqqətdə saxladığı mövzu təbii ki, Qarabağ mövzusudur. Bu sahədə davamlı olaraq Yunan cəmiyyətinin maarifləndirilməsi heç də asan olmur. Yunanistanda yaşayıram, hər yerdə, hər küncdə bir erməni var. Amma onlardan mən heç vaxt nəsə belə vəşilik mənə qarşı görməmişəm. Ancaq mətbuatda yazılan sözlər. Şuşa adı gələndə o vaxt onların üzlərini görürük. 44 günlük müharibədən sonra artıq hiss elədik. Yavaş-yavaş onu özümüz, şəxsən mənim özüm Rəşid Məmmədov olaraq deyirəm. Mənim arxamda gəzməkləri, üstümə gəlməkləri, yəni bunları mən hal şahidi oldum. Amma onu da deyim ki, bunun hamısı ötüb keçəndir. Ən əsas vətən sağ olsun. Şəhidlərimizə Allah rəhmət eləsin. Bunların valideynləri qarşısında da baş eləyir. Bizim açımızdan tabii ki Qarabağın özgürləşdirilməsi, tekrar Azərbaycan toprağı olması bizim için bir bayram günüydü. Biz ondan önce hep acı çekiyorduk burada, Xocalı'yı anıyorduk. Ve o günün, o zamanın vahşetinden içimiz parçalanıyordu. Ama Azerbaycan'ın o 44 günlük büyük müdafi savaşlarında başarılı olmasında biz tekrar gülmeye başladık. Ve hep beraber bütün bu arkadaşlar o sevinci burada beraber yaşadık. Ve onun için de çok mutluyum. Hem acısını çektik hem de evet sevincini paylaştık ve bunun için de çok mutluyum. Rəşid Məmmədov Yunanistan mətbuatı ilə ciddi əlaqələrin mövcudluğundan, ölkəmizin və eləcə də buradakı icmanın fəaliyyətinin tanıdılması üçün ardıcıl və sistemli şəkildə həyata keçirilən işlərdən danışır, bu sahədə Diasporla İş üzrə Dövlət Komitəsinin göstərdiyi dəstək barədə xəbər verir. Diaspor Komitəsinin dəstəyi ilə burada Azərbaycan evi, Qala Cəmiyyətinin nəzdində Azərbaycan evi fəaliyyət göstərir. Bu cəmiyyətin icarəsini, kommunalını Diaspor Komitəsi tərəfindən maliyyələşdirilir. Məni də şəxsən mən Qala Cəmiyyətinin sədri olaraq Şuşa səfərinə dəvətli oldum. Şuşa səfərini, Şuşanı ziyarət elədim. Sonda da ki, Azərbaycan təbliğatını xaricdə, Yunanistanda Yunan xalqına çatdırdığım üçün də məni medalla təltif elədilər. Bir daha təşəkkür edirəm. Müsahiblərim söhbətin sonunda ana vətənə bağlılıqlarını da ifadə edirlər. Azərbaycanda gedən prosesləri davamlı izlədiklərini dilə gətirirlər. Məsələn, Azərbaycanda o gedən bu müharibəni, ondan qabaqçı geyləri nədir, yaşayış nədir. Bəsləyəni biz, mənim bacı qardaşlarımız hamısı Bakıda da var, Naxçıvanda da var. Bəsləyəni hər gün, bax, dünən İki bacımla mən Bakı ilə danışdım. Nə təhsiz, necəsiz, orada vəziyyat, zat, hamısını geydik. Elə bil ki, Bakıdayım. Mən 3 dənə antina qoydum ki, bütün Bakını geyiləyəm. Mən gecə gündüz Bakıya baxıram. Orada gedən hər şeyə baxıram. Ata-babalarımızın yurdudur. Sonra onu dinmək olmaz, yaddan çıxarmaq olmaz heç vaxt. Mən bu yaxınlarda Bakıdaydım, keçən ayə qayıtdım. Ay yarımıydı, oradaydı. Nə bilim, mənə elə gəlir ki, heç bir insan öz ata yurdunu yadından çıxarmamalıdır. Bəli, mən sahili Bakıda sevirəm, çünki orada saatlarca yürüyə bilərəm və bütün o stres, dərd, hər şey yaddan çıxır. Naxçıvanda hər şey üçün, belə onun havası üçün də.
darıxıram. Onun ləhcəsi, onun danışığında, onunla da deyirəm. Naxçıvan mən uşaqlığım o dağlarda keçibdi. Mənim evimdə, özümdə, cibimdə, kinodomda hamısı Naxçıvan o keçmiş kəndlərimdə, hamısı məndə var. Naxçıvan mənim canımdır. Biz özümüz burada belə yaşayırıq. Ürəyimiz hamısı oradadır, Azərbaycanlandır, Naxçıvanlandır. Naxçıvan deyirəm, indi siz sual veririz Naxçıvan, ona görə bütün Azərbaycan bizimdir. Biz onunla fəxr edirik Azərbaycanla. Özümüz buradayıq, ancaq ki, ürəyimiz oradadır. Sizinlə yaşayırıq biz orada. Vətən Uzaqda Deyil proqramının çəkiliş qrupu ilk dəfə idi ki, Yunanıstana gəlmişdi. Və bu, soydaşlarımız üçün Azərbaycan evinin, eləcə də qala cəmiyyətinin fəaliyyətinin daha səmərəli təşkili üçün təkliflərini də səsləndirmək fürsəti idi. Qala cəmiyyətinin nəzdində Azərbaycan tədris kursu açmaqda dəstək olsaydılar, daha yaxşı olardı. Yəni, tədris bizim çətinliklərimiz bundan ibarətdir. Yaxşı olardı ki, burada da bir dənə Azərbaycan məktəbi açılaydı. Məsələn, yerlilər də gələrdi, şeylər, demək ki, Azərbaycan yox. Elə Yunanlar olsun, ya Türklər olsun, ya başqa bir millət, Gürcülər çoxdur burada, hər millətlər var. Gəlib bizim dili bilsəydilər, nə olardı? O da bizim isə belə bir təbliğatımız olardı ki, burada bir Azərbaycan məktəbi geyiləmişik, açmışıq. Bizim özümüzün, mənim 4 nəvəm var. Niyə gəlib burada danışmasın, bilməsin mənim dilimi? İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə xarici ölkələrdə açılan Azərbaycan evlərindən biri ilə sizi tanış etdik. Yunanıstanın məşhur Saloniki şəhərindəki Azərbaycan evi ilə tanış oldunuz. Və biz birlikdə gördük ki, burada yaşayan azərbaycanlılar hansı işləri görürlər, övladlarını necə böyüdürlər, Azərbaycana necə bağlıdırlar. Eyni zamanda bu şəhərdəki müxtəlif xalqların nümayəndələri ilə hansı əməkdaşlıq edirlər, necə dostluq münasibətləri içərisində yaşayırlar. Bütün bunlarla sizi bugünkü Vətən Uzaqda Deyil proqramında tanış etdik. Vətən doğrudan da uzaqda deyil. İndi isə yolumuz Azərbaycanadır. Əbədi və gözəl Azərbaycana. Görüşənə qədər.